Xəbərə görə Rusiya, Böyük Britaniya, Çin, Amerika və Fransa kimi nəhəng atom ölkələrinin qatılmadığı və bir neçə həftə davam edən danışıqların yekunu kimi hazırlanan sənəd səs çoxluğu ilə qəbul olunub. Konvensiyon mətninə əsasən sənəd şəhrvərin 29-unda imzalanacaq və 90 gündən sonra 50 ölkə tərəfindən təsdiqlənərək qüvvəyə minəcək. Konvensiyona qoşulan ölkələrə öz ərazilərində digər dövlətlərin atom silahını yerləşdirmək qadağan ediləcək. Məsələ ilə bağlı Böyük Britaniya, Amerika və Fransa birgə bəyanat yayaraq heç vaxt BMT-nin mənzil qərargahında keçirilən beynəlxalq konfransda atom silahlarının tamamilə qadağan edilməsi barədə qəbul olmuş konvensiyonun iştirakçıları olmayacaqlarını bildiriblər. Fransa Birləşmiş Krallıq və Amerika atom silahının qadağan edilməsi haqqında konvensiyon üzrə danışıqlarda iştirak etməyib. Biz onu imzalamaq, təsdiq etmək və ya nə vaxtsa onun iştirakçısı olmağa hazırlaşmırıq, deyə rəsmi məlumatda vurğulanır. Üç ölkə baxımından müqavilə 70 il ərzində Avropa və Şimali Asiyada əmniyyəti təmin edən atomun qarşısının alınması siyasəti ilə bir araya sığmır. Eyni zamanda BMT Əmniyyət Şurasının daimi üzvləri olan Vaşinqton, London və Paris atom silahının yayılmaması haqqında müqavilə, həmçinin atom silahsızlaşdırması istiqamətində işə sadiqlik nümayiş etdiriblər.